Salam, əziz və hörmətli izləyənlər. Gördüyünüz kimi biz hal-hazırda Neftçala rayonluyuq. Bizim yəni əməkdaşımız Rəşid qardaşımızla birlikdə. Yəni biz hal-hazırda rayonda olduğumuz kimi Rəşid müəllimə də, Rəşid qardaşımıza da çoxlu sayda müraciətlər olur bu pensiyaların kəsilməsi ilə bağlı. Yəni bu dərəcədə də olmaz ki, bu dərəcədə də yəni birdən-birə xalqı, milləti incitmək olmaz. Bu hansı dövrdə yaşayırıq, hansı zamanda yaşayırıq? Bizim Ali Başkomandanımız, Cənab Prezidentimiz millətin xalqın qaydına qalır, millətin xalqın istəyir günü-gündən güzaranı yaxşılaşdırsın. Amma bu günləri Sosial Müdafiə Naziri Sahil Babayev rayonlarda hal-hazırda ki, o insanlar ki, xəstədir, onların pensiyalarını kəsir. Yəni ikinci dərəcə, üçüncü dərəcəli. Rəşid qardaşım, bu barədə yəni nə deyə bilərsən? Yəni bu bir anlayış olaraq yəni heç bir şey tapa bilmirəm ki, yəni, bu bir səbəbsiz bütün vətəndaşlara bütün deyəndə ki, yəni hal-hazırda faktiki olan vətəndaşların pensiyası əmək haqqları kəsilir. Bu da tək mənalı olaraq Azərbaycanda ki, nə bilim vallahi bunlar vətəndaş müharibəsi ilə. Bəli, bu yəni məqsədə uyğun işlər deyil. Əlbəttə bunlar, ki, vətəndaş əgər xəstə deyilsə, bunu aparsınlar, əgər qanunlu şəkildə, qanun çərçivəsində, bəli, aparatdan çıxsın, xəstə deyilsə, sağlamdırsın, tam sağlam şəkildə həyata davam edəsin. Amma qanunlu şəkildə bunu aparata da salmırlar. Ümumiyyətlə, heç xəstəliyi müəyyən olunur, amma hələ gəlir ki, imtina oldu, pensiya kəsilir. Yəni, yəni vətəndaşları da anlamaq lazımdır ki, yaşayış hal-hazırda müharibə şəraitindən çıxmış o. Biz əlbəttə ki, başa düşürük ki, cənab prezident əlindən gələn vətəndaşlar ac qalmasın, işsiz qalmasın. Amma bir tərəfdən də ki, bu qeyri-müəyyən bir şeydir. Yəni, nə ilə başa düşürəm ki, bu, yəni, Rəşid müəllim, elə necə anlamaq ola bir şuurlu insan kimi, yəni bir sakin kimi, vətəndaş kimi, azərbaycanlı kimi, onu başa düşmək olar ki, bunlar ancaq bilərəkdən qarşı durma yaradırlar. Bilərəkdən, yəni istəyirlər ki, cənab prezidentimizdən milləti, xalqı narazı salsınlar. Nifrət oyandı. Bəli, bu da məqsədə uyğun deyil. Bir bura deyil, çox məsəl üçün rayonlar var, icra başçılarıdır, məsəl üçün iş görmürlər, milləti, xalqı, Qarabağ qazilərinə əziyyət verirlər, incidirlərdi. Ardaydı o Siyərdən rayonunda qazi özünü doğramışdı. Yəni bu deyilən yerdə heç kim başdan, yəni belə şuurlu insandır. Bunlar tembolu da cənab prezident əlindən gələn eləyir. Bütün köməkliyi görkədir, amma siz qarşı çıxırsınız. Qarabağ qaziləri də özdə elə bir dəyə vəziyyətdirlər ki, olan psixoloji durumları hal-hazırda hələ yerində deyil. Onlar psixoloji olaraq yanında müharibədən çıxıb. Özün də keçmiş hərbiçi olmasan, bilirsən nə var nə yox. Təzik üstündən təzik gəlir yəni vətəndaş. Mən yəni deyə bilərəm ki, Sahil Babayev xahiş olunur. Əvvəl xahiş edirik, sonra ciddi şəkildə bəli, sonra tələb eləyəcək. Əvvəl xahiş edirik. Sonra tələb edirik. Bu işə ciddi şəkildə yanaşmalısınız. Yanaşmalısınız. Vətəndaşları incitmək olmaz. İncitmək olmaz. Bəs cənab prezident dəfələrlə bildirib. Yəni biz də televiziya vasitəsilə baxmışıq, müşahidə eləmişik. Cənab prezident dəfələrlə deyib ki, hər bir başda mən olmaq şərtilə, hər bir məmur dövlətimizin özünüzü ilə aparırsınız ki, vətəndaşlara öz bizə xidmətçi kimi olmasaq belə şey. Bəli. Qanun yox, məqsəd deyil. Hələlik bu qədər. Diqqətçi bura çox sağ olun. Az sonra Sosial Müdafiə Nazirliyi, sosial yəni işlərlə bağlı izləyəcəksiniz bizim çəkilişlərimizi. Çox sağ olun, təşəkkür edirəm.